qaldım, məcbur qaldım, getdim Turanbay'dan 950 manat pul götürdüm. 2950 manat pul götürdüm. Məcbur qalıb bunu götürdüm də. Dünən Kanal 13-ün qaynar xəttinə 44 günlük müharibədə iştirak eləmiş Şabran rayon sakini Murad Bayramov tərəfindən video müraciət göndərilmişdi. Murad müraciətində bildirirdi ki, müharibədə olduğu müddətdə Turan Bank tərəfindən götürdüyü kreditin üzərinə çoxlu faizləri yığılıb. O müharibədən döndükdən sonra isə Turan Bank həmin borcun ödənməsini tələb edib. Hazırda heç bir yerdə işləmədiyini və həmin pulun ödəyə bilməyəcəyini bildirən şikayətçi bu məsələnin tez bir zamanda həll olunmasını istəyirdi. Bugün isə Murad tərəfindən kanalımızın WhatsApp nömrəsinə yeni bir video göndərildi. Ancaq bu video təşəkkür videosu idi. O bildirir ki, şikayəti Kanal 13-də yayımlandıqdan sonra adının çəkilməsini istəməyən bir şəxs onun bütün borclarını ödəməyi öz öhdəsinə götürüb. İllərdir təmənnasız şəkildə xalqa xidmət edən bir kanal olaraq bu bizi çox sevindirir. Əslində biz insanların təşəkkürü, çox sağolu üçün onlara yardım etmirik. Ancaq təbii ki, bu cür geri dönüşlər olanda anlayırıq ki, çəkdiyimiz əziyyətlər boşa getmir. Kanal 13 olaraq biz elə problemlərin həlli üçün çalışırıq. Ən böyük istəyimiz də problemsiz ölkəmizin olmasıdır. Həmin görüntüləri sizə təqdim edirik. Hər vaxtınız xeyir. Mən Kanal 13-ə çəkib video atmışdım. Kanal 13 yayınlamışdı. Turan Bank'a çox dərin təşəkkürümü bildirirəm. Turan Bank'in əməkdaşlarına, Turan Bank'in müdiriyyətinə çox təşəkkürümü bildirirəm ki, mənim kreditimi bağladılar. Artıq kreditim yoxdur. Çox sağ olun, Allah sizdən razı olsun. Bir adını çəkmək istəmədiyim şəxs də var. Bütün problemlərimi həll elədi. Allah ondan da razı olsun. Sağ olun.